Yeni Azərbaycan Partiyasının təşkilatı dəstəyi ilə 18 oktyabr müstəqillik gününə həsr olunan gənc memarların yaradıcılıq sərgisi keçirilib. Tədbirdə partiyanın nümayəndələri, deputatlar və digər rəsmi şəxslər iştirak ediblər. Çıxış edənlər Azərbaycanın dövlət müstəqilliyinin mühüm tarixi nailiyyət olduğunu vurğulayıblar. Qeyd olunub ki, milli lider Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra Azərbaycan öz müstəqilliyini möhkəmləndirməyə, beynəlxalq münasibətlər sistemində layiqli yer tutmağa müvəffəq olub. Prezident İlham Əliyevin rəhbərliyi altında ölkə yeni inkişaf mərhələsinə qədəm qoyub. Tədbirdə bu cür sərgilərin təşkilinin gənclərə böyük stimul olduğu vurğulanıb. Sərgidə Bakı Mühəndislik Universitetinin memarlıq və dizayn kafedrasının birinci kurs tələbələrinin 40-a yaxın əl işi nümayiş olunub. Müstəqilliyi əldə etmək olur, amma onu qoruyub saxlamaq ondan daha çətindir. Məhz ümumilli liderin ikinci qayıdışından sonra Azərbaycanın dövlət müstəqilliyi günü-gündən möhkəmlənməyə başladı. Azərbaycanda ictimai-siyasi sabitlik yarandı. Azərbaycanda da iqtisadi inkişaf həyata keçirilməyə başladı. Azərbaycanda islahatlar həyata keçirildi. Azərbaycanda konstitusiya qəbul olundu. Demokratik əsaslar şəklində çoxpartiyalı sistem halında deməli seçkilər keçirildi, parlament seçkiləri keçirildi. Və Azərbaycanda bir sıra qanunlar qəbul olundu və bugün həyata keçməkdə davam edir və Azərbaycan dünyanın tanınmış dövlətlərinin birinə çevrildi.